Salam, 193 nömrəli tam orta məktəbin kimya müəllimi Süleymanova Kəmalə. Bugünkü mövzumuz maddələrin təsnifatıdır. Maddələr aqreqat halına görə 3 yerə bölünür. Bərk maddələr, maye halında olan maddələr və qaz maddələr. Hidrogen qazı, oksigen qazı, xlor qazı bunlar qaz halında olan maddələrə aiddir. Brom, su, etil spirti bunlar maye halında olan maddələrə aiddir. Duzlar, civədən başqa bütün metallar bərk halında olan maddələrdir. Fiziki xassələrinə görə maddələr 2 yerə bölünür. Saf maddələr və qarışıqlar. Sabit fiziki xassələrə malik olan maddələrə saf maddələr deyilir. Mənşəyinə görə isə maddələr 2 yerə bölünür. Üzvü maddələr və qeyri-üzvü maddələr. Tərkibinə görə maddələr 2 yerə bölünür. Bəsit maddələr və mürəkkəb maddələr. Eyni növ atomlardan ibarət olan maddələrə bəsit maddələr, müxtəlif növ atomlardan ibarət olan maddələrə isə mürəkkəb maddələr deyilir. Bəsit maddələr özləri iki qrupa bölünür, metallar və qeyri-metallar. Metallar öz xassələrinə görə qeyri-metallardan fərqlənirlər. Metallar elektriki yaxşı keçirir, istiliyi yaxşı keçirilir. Ümumiyyətlə, civədən başqa bütün metallar aqreqat halına görə bərk haldadırlar. Qeyri-metallar isə tam əksinə olaraq istiliyi və elektriki pis keçirirlər və onlar aqreqat halına görə həm bərk, həm maye, həm də qaz halında ola bilərlər. Eyni bir kimyəvi elementin bir neçə bəsit maddə əmələ gətirməsi hadisəsinə allotropiya, alınmış maddələrə isə allotropik şəkil dəyişmələr deyilir. Allotropiya hadisəsi iki səbəbdən baş verə bilər. Tərkibindəki atomların sayına görə və kristal qəfəsinin quruluşuna görə. Oksigen elementi iki allotropik şəkil dəyişmə əmələ gətirir. Oksigen qazı və azon qazı. Mürəkkəb maddələrin müxtəlif növ atomlardan ibarət olduğunu bilmək üçün belə bir təcrübəyə baxaq. Bunun üçün içərisində su olan Hofmann cihazını dövrəyə qoşaq. Bu zaman biz suyun elektrik cərəyanının təsiri ilə hidrogen və oksigen qazlarına parçalanmasının şahidi ola bilərik. Borudan çıxan qazın oksigen olduğunu közərmiş çöplə yoxlamaq olar. Hidrogen qazı isə sakit, rəngsiz alovla yanacaq. Deməli, su hidrogen və oksigen molekullarına ibarət olan mürəkkəb maddədir. Mürəkkəb maddələr tərkibinə görə 4 qrupa bölünür. Oksidlər, əsaslar, turşular və duzlar. Üzvü maddələr də mürəkkəb maddələrinin bir qrupuna aiddir. Bugünkü dərsimizdə biz maddələrin təsnifatı mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdarım.